Verilişimizin sponsoru Min Bərəkət Halal Nemət. Verilişimizin sponsoru Pinqvin Boyaları. Verilişimizin sponsoru Epo Kimya. Verilişimizin sponsoru Kapsella Pərdələri. Verilişin sponsoru The Times xaricdə təhsil mərkəzidir. Verilişimizin sponsoru Memetol spreyidir. Verilişimizin sponsoru Min Bərəkət Halal Nemət məhsullarıdır. Min Bərəkət Halal Nemət məhsulları öz dadı ilə, halallığı ilə və keyfiyyəti ilə seçilir. Artıq bu dad sizə çoxdan tanışdı. İndi təqdim olunansa uşaqlar üçün nəzərdə tutulan bağının çiçək, kalbasa və sosisləridir. Qatqısız, halal və ən əsası da onların sağlamlığının keşiyində duran kalbasa və sosislər əsl ağız dadınız olacaq. Halallıqla, tam təmiz şəraitdə, dünya standartları ilə hazırlanan bağlı çiçək kalbasa və səsləri uşaqlarınız üçün fərqli bir dad olacaq. Bu kalbasa səsləri səhər yeməyində də rahatlıqla uşaqlarınıza verə bilərsiniz. Üstəlik, hələ ən vacibi, siz sadə buterbrot düzəldib uşaqlarınızın məktəb çantasına qoya bilərsiniz. İçində heç bir uşaq sağlamlığına ziyan vura biləcək maddə yoxdur. Uşaqlarınıza bu ləzzəti əminliklə bəxş edin. Min bərəkət, halal nemət. Sağlam gələcəyə halal zəmanət. Verilişimizin sponsoru dünyanın rəngini dəyişən pinqvin boyalarıdır. Amerika texnologiyaları ilə istehsal olunan pinqvin boyaları fasad və interyerlərinizə bəxş etdiyi göz oxşayan rəngləri daim özündə saxlayır. Pinqvin boyaları yağışdan, tufandan qorxmur. Təravəti ilk gündəki kimi qalır. Pinqvin boyasının keyfiyyətini Bakının hər yerində görə bilərsiniz. Bunun üçün teleqülləyə baxmağınız kifayətdir. Rənglərin seçimini zövqünüzə, zövqünüzün təzahürünü pinqvinə buraxın. Və əmin olun, bir Azərbaycan malı olan, bir Azərbaycan məhsulu olan pinqvin Amerika texnologiyaları ilə istehsal olunur, tam keyfiyyətinə təminat verilir. Keyfiyyəti özünüz hiss eləyin. Fərqli, keyfiyyətli boyanı evinizə gətirin. Pinqvin sizin üçün buraxılır. Bir-birimizin bəhsinə, mən bu məsələyə dönə-dönə toxunmuşam və toxunacam da. Açığı deyim. Çünki həqiqətən bu çox ciddi bir məsələdir. Nəfs məsələsidir və bizim həyat tərzimizə çevrilir. Biz rahat yaşaya bilmirik. Bax, bilmək istəyirsinizsə, hətta aldığımız əmək haqqı belə aşağı, yuxarı olması deyil. Məsələ aşağı və yuxarı olmasında deyil. Biz bir-birimizin bəhsində yaşadığımız üçün bu bizi görmür. Bir-birimizin bəhsində yaşamaq nəfsimizə sanki yiyə durmamaq və nəticə etibarilə nəyə gətirib çıxarır? Biz öz həyatımızı yaşamırıq, özgə bir ömür yaşayırıq. Biz o malların ömrünü yaşayırıq. Biz o molların ömrünü yaşayırıq. Biz kapitalist cəmiyyətinin əsas ruporu olan reklamların qurbanıyıq. Bu aydındır. Amma bu reklamlar bütün ölkələrdə var. Bu tələdir. Bu da aydındır. Bizim ikinci tələmiz isə bizim qonşularımızdır. Və həqiqətən də qonşudan qalma dala məsəli sən demə öldürücüymüş. Çox öldürücüymüş və bizim beynimizə yeriyib və bizim həyat dərzimizi dəyişib, bizim həyat fəlsəfəmizi dəyişib. Bugün mən istəyirəm bunu danışaq, müzakirə edək. Azərbaycan teleməkanında ən subyektiv talk show olan El Bizim, Sir Bizim də. Qonaqları təqdim edeyim və müzakirəyə başlayaq, çünki olduqca həm ictimai, həm iqtisadi və ən əsası, ən vacibi, əxlaqi və mənəvi bir məsələdir bu məsələ. Və burada da ona görə də bu sahənin adamlarını dəvət eləmişəm. Çünki mənəviyyatla məşğul olur, mənəvi işlərlə məşğul olur. Gəlsin, bir suallara cavab versinlər ki, niyə beləyik və necə düzələ bilərik? Ümumiyyətlə, təklifləri varmı görəsin? Başlayaq qonaqların təqdimatına. Ülviyə Murtuzova, Yeni Nəsil İnovasiya və Sosial Dəstək İctimai Birliyinin sədri. Elmar Həsənov, hüquqşünas. Vahid Əliyev, əməkdar artist. Təranə Musayeva, Əfsun jurnalının təsisçisi və baş redaktoru.
Ulucay Akif, yazar, publisist. Günay Kərimova, müğənnim. Fazil Əhmədli, ilahiyyətçi. Və Aydınxan Əbilov, kulturoloq, yazar. Mənə hərdən elə gəlir ki, elə Aydınxandan danışmışkən, elə mövzumuza da çox uyğundur, Aydınxan Əbilovun təşəbbüsü ilə və nəinki təşəbbüsü ilə və hesab edirəm ki, birbaşa iştirakı ilə layihə rəhbəri olduğu və bədii redaktoru olduğu Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin sədri kimin, Kitabxana Net portalının rəhbəri kimin çox gözəl bir təşəbbüs irəli sürüb və bu təşəbbüs artıq reallaşıb. Böyük bizim mütəfəkkir şairimiz Nəsiminin, İmadəddin Nəsiminin 650-lik yübileyinə həsr olunmuş, onun poetik fəlsəfi yolunu əks elətdirən elmi, ədəbi, poeziya almanaxı dərc olunubdur. Bunun faydalı tərəfi nədir? Mən sizə deyim. Və bu sualla mən çox qarşılaşıram və təşəkkürümü, xüsusi təşəkkürümü bildirirəm. Doğrudur, mən çox istəyərdim ki, burada Həmid Araslının da məşhur məqaləsi olsun. Yəqin ki, nəzərə alınacaq, bu davam olacaq, çünki bu çox faydalı bir nəşirlərdir. Nədən gedir söhbət? Biz Nəsiminin şeirlərini oxuyuruq, amma həqiqətən onun mənasını, yozumunu, poetik baxışlarını, fəlsəfi baxışlarını öyrənmək üçün mənbə axtarırıq. Bu mənada, bax, belə bir yəni, rahat oxunaqlı, nəqliyyatda, yol üstü, yəni həqiqətən kitabın rahat oxunaqlı olması olduqca əhəmiyyətlidir, bu zaman göstərir. Və burada çox ciddi müəlliflərin məqalələri var, hansından ki, etiraf edin ki, mən özüm də hələ tanış deyiləm, yəni istəyərdim onlarla mən də maraqlanım, oxuyum və sizə də tövsiyə edirəm. Mütləq, burada təkcə yübiləy deyib keçməyək, təkcə qəzəllərini əzbərləyib deyib keçməyək və yaxud da qəzəlinə mahnı oxuyub da keçməyək. Nəsiminin dərki prosesi olmalıdır və bax, bu cür həqiqətən də nəşrlərin olduqca faydası var və burada Azərbaycan Gənclər Fondunun da əməyi var və Yeni Yazarlar Sənətçilər İctimai Birliyinin də xüsusi əməyi var və təşəkkürümüzü bildiririk hər iki quruma. Çox sağ olun, Aydın müəllim. Davamı olsun və çox istəyərəm, çünki bu cür, bu tip ədəbiyyatlar elmi kütləvi ədəbiyyatdır və təəssüf ki, Azərbaycanda elmi kütləvi ədəbiyyat azdır, bax, bunun əsası qoyulur. Buna görə xüsusi təşəkkür. Qayıdaq mövzumuza və mən niyə dedim ki, mövzumuzla bağlıdır, Nəsimi elə öz nəfsinə qalib gələ bilən bir şair idi və fikir verirsə, onun qəzərlərini elə qırmızı xət kimi o keçir ki, yəni nəfsinə sahib ol. Və biz nəfsimizə sahib ola bilmirik. Niyə? Nədir? Bax, nədir bizim problemimiz? Mən Qayıt mənim, sizdən başlayayım. Mikrofonu götürün zəhmət olmasa. Qonşudan dala qalmamaq, bir-birimizin bəhsinə yaşamaq. Niyə? Bax, niyə öz ömrümüzü yaşamırıq? Bilirsən necə deyilsin, mənim qardaşım. Buyurun, Qayıt. Həyatda çox xəstəliklər var. Hı-hı. Bu günləri dünyanın ən böyük bəlalarından biri narkomaniyadır. Qonşudan qalma dala tendensiyası da nəfsdən başlayıb və narkomaniyaya çevrilən bir xəstəlikdir Azərbaycanlılar üçün. Ən böyük bəladır. Hı-hı. Yəni alüdəçiliyə. Alüdəçilikdən qayıtmaq olur. Amma elə şeylər var ki, ondan qayıtmaq olmur. Xəstələndin, o şeydən qayıtmaq olmur. Siz xəstələnib, siz nə baxsa? Necə? Siz o cür xəstələnmişsiniz, nə baxsa? Xəstələnsəydim, imarətlərim olardı. Xəstələnsəydim... Nəfsinizi necə boğmuşsunuz? Bax, mənə həqiqətən çox sadə. Bilirsən necədir? Babam rəhmətli, o zamanlar mən uşaq olanda həmişə deyərdi, bala, gör götür dünyasıdır. İnustda oxuduqca, məktəbdə oxuduqca, mütaliə edikcə, görüb götürdükcə, gördüm ki, mənasız şeylər var həyatda. Əgər mən o şeylərə alidə olsam, cəmiyyətin 80% kimi gərək mən də xəstə olam. Siz ona görə də mən çoxluqdan olmaq istəmədiniz. O xəstəlik, bəli. Vaid mənim, bu yerdə, bu məqamda mən Fazil müəllimə sual verəcəm. Fazil müəllim, açığı deyim. Yəni, mən bu sözümü çox güman ki, sağlam qəbul edəcəksiniz.
Din birinci növbədə bizə təlqin edir ki, nəfsinə yiyədir. Hətta oruçluq ayı belə, hətta digər məsələlərdə belə çox ciddi şəkildə nəfsinə sahib ol deyə tələbi qoyulur. Amma bilmirəm indi bu düşmən təbliğatıdırmı, bu əks təbliğatdırmı, mən demirəm. Bu, özü araşdırılma mövzusudur əslində. Bu, son vaxtlar sosial şəbəkələrdə bu daha geniş yayılıb. Əvvəllər filmlərdə verilirdi. İndi sosial şəbəkələr vasitəsilə, məsəl üçün, bir yekə dəvə içində düyülər və yaxud da qızıllı otururlar. Həqiqətən, hansı adamlar ki, ərəb dünyasında şeyx titulu qazanıblar. Yəni, bizim üçün şeyx xüsusi bir anlam daşıyır, yəni hörmət anlamı daşıyır və s. və s. Və baxırsan ona, deyirsən, bu din ona aid deyil, mənə aiddir bircə. Yəni, istər-istəməz təsir eləyir də, şuraltı təsir eləyir, pis təsir eləyir. Niyə? Niyə o cür tipajlar var və onlar üzə çıxır? Yəni, son ildə, son 20 ildə bir dənə mənə tərki dünya filosof eləyən İslam aləmindən çıxmadı mı? Bismillah. Birinci, bundan başlayaq ki, verilişin elə mövzusuna uyğun. Bu his ki, insanda verilibdir ki, başqasına baxıb ona uyğun, belə deyək, hərəkət eləmək. Bu, əslində, insanın içində qoyulan bir hissdir. Yəni, fitrətən insana verilən bir hissdir. Yəni, nə? Məsələn, iki xüsusi hissi qeyd edirəm. Mütləq kamala meyil və mütləq gözəlliyə meyil. Bu iki his insanın içində daxilində qoyulubdur. Yəni, insan ən gözəlini axtarır bir şey alarkən, ən yaxşısını axtarır, ən mükəmməlini axtarır. Həmişə belədir. Mənim imkanım varsa ki, mən telefon alıram, məsələn, seçim eləyim. Əgər imkanım varsa, ən yaxşısını alacağım. Aha, onların arasında. Və gözəlliyə meyil edir insan. Bu, insanın daxilində qoyulubdur. İnsan pisliyə meyil eləmir, gözəlliyə. Bu, hamı da var. Aha. Amma bu hissi qoyub Allah taala ki, insan həqiqi kamal, həqiqi gözəlliyə meyil eləsin. Cəmiyyətdə dəyərlər yerini dəyişəndə o istiqamətdə dəyişir. Məsələn, cəmiyyətdə əgər dəyər budur ki, mənlə qoy bu sahəni deyim, dəyər budur ki, mənim ölümüm, daha doğrusu mənim talım bir vəfat eləyənimin qəbrinin üstündəki baş daşı xüsusi bir daşdan hazırlanmalıdır və ona rəngli bir şəkil qoyulmalıdır. Dəyər budursa cəmiyyətdə, insan istər-istəməz buna meyil eləyir. Bircə saniyə mən məcburam burada bir vergül qoyam. O qəbir daşlarından bağlı mən də təbii əleyhinəyəm və bununla bağlı çoxlu çıxışlar eləmişəm. Amma bunun bir tarixi var. Türk təfəkküründə bu kurqanlar anlamındaydı. Sonradan bu gəldi Alban dövründə iri daşlar və rəhli daşlar tapırlar. O vaxtı xüsusi rəhli daşlar, minerallar vasitəsində əldə olunurdu. Yəni, bu oradan gəlmə bir gələnəkdir. O xüsusiyyət ki, Allah insana verib ki, kamal axtarışındadır və gözəllik axtarışındadır, bu əslində xeyir tərəfə yönəlməliydi. İnsan indi bunu pis işdə də istifadə edir və gəlir, ora çıxır. Aha. Amma bir nümunə ki, siz deyirsiniz, məsələn, Ərəb cəmiyyətindən, bu din üçün nümunə deyil və cəmiyyət üçün nümunə deyil əslində. Ümumiyyətlə, Ərəb özü nümunə deyil bizim üçün. Quran-ı Kerimdə qeyd eləməyiblər ki, ey Ərəb namaz qıl, ey Ərəb filan iş gör. Ya eyhənnas, ey insanlar bu işləri görün. Ya eyhəllədinə əmənu, ey iman gətirənlər, sizə oruc vacib oldu. Ərəb kəlməsi işləməyib Quranda ki, ey Ərəblər belə eləyin. Bu o deməkdir ki, Ərəb bizim üçün nümunə deyil. Amma orada bir şeydə var, axı Məkkə və Mədinə ətrafında yaşayırlar. Aydındır. Aydındır. Amma Peyğəmbərimizdən də bu mövzuda hədislər var ki, deməli, mənə qohumluqda yaxın olub mənim dinimin təməllərinə əks olanlar məndən deyil. Sonra buyurur, mənə qohumluqda uzaq olub mənim dinimin təməllərini riayət eləyənlər mənə ən yaxın insanlardır. Yaxşı, onda bir dənə də qısa sual verəcəm. Çünki bu gündəmdə olan məsələdir, bu hacı məsələsi açığı deyək, mümkün qədər gözdən salınmış bir ifadə vasitəsidir. Əvvəllər başqa cür gözdən salınırdı, indi bizim hörmətli müğənnilər onu gözdən saldılar. Yəni, hər müğənninin bir həcisi olmalıdır və yaxud əksinə hər həcinin bir müğənnisi olmalıdır. Yəni, bu özü də əks təbliğatdır. Siz bilirsinizmə bütün bunları ki, İslam aləminə qarşı? Amma mən bir dənə ciddi Azərbaycanda İslam tədqiqatçısı alimi görmədim ki, çıxsın bunun cavabını versin. İslam fərdlərinin ölçünü... Əzim, mən sadəcə olaraq istəyirdim ki, bir qrup hacılar və yaxud da Azərbaycanda Şeyxul İslamın rəhbərliyi ilə Qazilər Şurası var. Onlar yığışsınlar, misal üçün müəyyən bir fikir bildirsinlər ki, qardaş, siz demişkən, Peyğəmbərdən də stat gətsinlər ki, bunlar bizdən deyil. Fətva versinlər hətta.
Baxın, cümə günləri hamı möminlər məscidlərə yığışır və həmin məscidlərdə də bu mövzularda hər dəfə söhbətlər gedir. Elə nəfs mövzusunda. Bizim əgər dinləyənlər olsa, gedib baxarsınız ki, bir o alimlər ki danışırlar, onlar nəfs mövzusunda danışırlar. Donuzun dardan çıxma məsələsi var. Bəli, donuz ondan dardan çıxmır. Hər hansı bir hacının İslamın təməllərinə zidd hərəkəti İslama yazılmaz. Əlbəttə bir insandır, öz nəfsini idarə edə bilmir. Quran-ı Kərimdə və hədislərdə buna qarşı ayə və hədislərin buyurub. Aydın müəllim, sizin dediyiniz hacılar bizim şərq insanları, saraylar, hamamlar, karvansaraylar, tikənlər, amma məscidləri çox sadə olan Allah evi deyilən bizim şərq insanının düşüncə tərzi və qərb insanının düşüncə tərzi. Bütün dünyada indi minimalizm deyilən bir ifadə var. Evləri minimal eləyirlər. Günəş şığı ilə qoy evə işıq düşsün. Daha bizdə kimi 250 voltluq lampa asmırlar. Bütün dünyada elektromotorlara keçirilir, amma bizdəki kimi evdə 5 dənə maşın var, 5-i də Jeepdir, yaxud ağır tonajlı maşınlardır. Bütün dünyada velosipedlə gəzirlər, piyada gəzirlər, az yeyirlər, oxuyurlar. Biz lağ edirik ki, amerikanlar əllə yeriyə-yeriyə yeyirlər. Hacılar dəvə plov yiyəndə, onlar ona görə əllə yeriyə-yeriyə yeyirlər ki, bir saatlik hətta nahar fasiləsini belə oxumağa sərf edirlər. Ya planşetlə, ya smartfonla, ya da kitab oxumaqla. Biraz yeyirlər ki, yəni yemək nə üçündür? Bilirsiniz də, məşhur kəlamlar var. Amma bizim insanlara baxın, toylarımıza baxın, yaslarımıza baxın. Qəbir məsələsində biraz mübahisə eləmək olar. Mən biraz fərqli yanaşıram. Bir dəfə qonşu kanalların birində də demişdim. Demişdim ki, yaxşı qardaşlar, mən də deyirəm, pisdir bu. Məktəbə pul vermirsən, məktəbin yolu pis gündədir, təmir eləməyə canın çıxır, müəllimə bir köpük hədiyyə göndərəndə bir manatdır, başlayırsan bunu qışqırmağa. Amma qəbristanlıqda təmir eləyirsən, bu da lazımdır. Bahalı daşlardan, mərmər daşlarından, boğazından kəsirsən, kreditə girirsən, qəbir daşları qoyursan. Bunu başa düşürəm. Əgər sən varlısansa elə, bu tarixdir. Çünki biz indi qədim Roma qəbirlərinə baxıb deyirik ki, Roma sivilizasiyası olub da, düzdürmü? Və yaxud kilsələrinə və s. baxırıb, məbədlərinə. Sözümün canı nədir? Baxın, biz öz fərdi olaraq öz evlərimizi çox təmtəraqlı tikə bilərik. Amma desək ki, gəlin bir müzey salaq, gəlin bir kitabxananı təmir eləyək. Elə bizim öz kəndimizdə götürüb boynuma aldım da. Elə mən də daxil olmalı, qovum əqrabam daxil olmalı. Hər əsrdə 2 mərtəbəli evləri, 3 mərtəbəli evləri var. Amma kənd kitabxanası çürüyüb. Bir kitabxana yoxdur. Mədəniyyət evi indi-indi elə sağ olsun dövlət təmir eləyir. Bu nədir? Bu nə düşüncə tərzidir? Biz hara gedirik, Elçin bəy? Biz gəlib çatmışıq. Biz haçana kimi belə edəcəyik. Bəli, yəni çox biz az xalqlarda... Biz gəlib çatmışıq, Aydın müəllim. Biz gəlib çatmışıq. Çox bunun... az xalqlarda bu var ki, düşünsün ki, heç kim öləndə özü ilə heç nə aparmır. Razılaşaqda, düzdürmü? Maraqlı bir şey deyim sizə, Aydın müəllim, üzr istəyirəm. Demək, bilmirəm Tiflisdə nə qədər şadlıq sarayı var. Yəni, mən varmı heç? Amma bizdə 300-ə yaxında siz bilərsiniz. Bakıda. Amma Tiflisin milli kitabxanasında 10 milyon kitab var. Kilsələrinə girirsən. Bizdə nə qədərdir? Ən azı 3 dəfə azdır. Məncə, ölçü vahidi budur. Nəfsimizi biz idarə eləyə bilmirik. Gəlin, indi reklamlara baxaq, elə nəfsinizi qoruyun baxa-baxa. Və reklamlardan dərhal sonra müzakirəmiz davam edəcək. Verilişimizin sponsoru Min Bərəkət, Halal Nemət. Verilişimizin sponsoru Pingvin Boyaları. Verilişimizin sponsoru Epo Kimya. Verilişimizin sponsoru Kapsella Pərdələri. Verilişin sponsoru The Times xaricdə təhsil mərkəzidir. Verilişimizin sponsoru Memetol spreyidir. Verilişimizin sponsoru Memetol spreyidir. Verilişimizin sponsoru Min Bərəkət, Halal Nemət. Verilişimizin sponsoru Pingvin Boyaları. Verilişimizin sponsoru Epo Kimya. Verilişimizin sponsoru Kapsella Pərdələri. Verilişin sponsoru The Times xaricdə təhsil mərkəzidir. Türkiyənin dövlət universitetlərinə imtahansız attestatla müalicə işi və diş həkimliyi ixtisaslarına qəbul üçün hazırladığımız təklif paketi. Belə ki, paket daxilində gedəcək olan tələbələr müəyyən edilən universitetin nəzdində ingilis dili və ya türk dilindən bir il müddətinə hazırlıq kursunu başa vurduqdan sonra fakültələrinə, yəni müalicə işi, diş həkimliyi tədrisə başlayacaqlar. Oxuyacaqları hazırlıq kursu və yataqxana ödənişi bu paketə daxildir.
yəni bir il təhsil müddəti ərzində universitet və yataqxana ödənişi etməyəcəklər. Paketə daxil olan bütün ödənişlər bunlardır. İllik təhsil haqqı, illik yataqxana ödənişi, aviabiletlər, gediş, dönüş, qonaqlama, qeydiyyat, tibbi sığorta, miqrasiya xərcləri, yəni söhbət oturumdan gedir, aviabiletlər qış tətil üçün və paketin qiyməti cəmisi 8800 ABŞ dollarıdır. Kampaniya 20 nəfər üçün hesablanıb və siz The Times tədris mərkəzinə əlaqə saxlayıb bu kampaniyadan yararlana bilərsiniz və dediyim kimi müalicə işi, diş həkimliyi ixtisaslarına yiyələnə bilərsiniz. Bu çox unikal bir fürsətdir. Hər halda bu təhsil müddətində siz kifayət qədər informasiya əldə edib, yaxşı mütəxəssis kimi ölkəyə qayıda bilərsiniz və təklif olunan paketdə də bütün lazım olan, tələb olunan şərtlər sizin üçün çox sərfəli olacaq. Yararlanın The Times əlbəttə ki, sizin gələcəyinizi düşünür, gələcəyiniz üçün təhsilli, gələcəyiniz üçün bir təminatdır, zamanıdır, təhsilin zamanıdır. Verilişimizin sponsoru Memetol spreyidir. Babasil və ana alçat xəstəlikləri son zamanlar çox geniş yayılıb. Babasil xəstəliyindən əziyyət çəkən insanların bir çoxu əməliyyat olunmadan və tez bir zamanda bu xəstəlikdən tamamilə müalicə olunmaq istəyir. Artıq Hacettepə Universiteti tərəfindən hazırlanmış yeni formula olan Memetol spreyi ilə babasil və ana alçat xəstəliklərindən əməliyyatsız və bir dəfəlik qurtulmaq mümkündür. Memetol sprey babasil zamanı yaranan düyünləri, ağrını, qaşınmanı və qanaxmanı aradan qaldıraraq babasili tamamilə müalicə edir. Memetol spreyini istifadə etməzdən öncə flakonu mütləq çalxalamaq və pəhriz qaydalarına ciddi riayət etmək lazımdır. Memetol babasildən azad ol. Biz bugün bir-birimizin bəhsinə yaşamaq, nəfsimizi idarələməmək məsələsini müzakirə edirik. Burada Avropadan danışıldı. Bircə kəlmə deyim ki, dünyada yeni bir trend var. Əvvəllər varlı adamlar brendlərdən geyinməklə seçilirdilərsə və mesajlarını belə deyək, bu cür ifadə edirdilərsə, indi artıq o dəbdən düşüb. İndi imkanlı adamlar minimalizmə, bayaq Aydın müəllim dedi, meyl eləməklə əlavə vəsaitlərini sosial, mədəni layihələrin həyata keçirilməsi üçün xeyriyyəçiliyə xərcləyirlər. Bu bir dəbdir, trenddir. Mən arzulayıram ki, dəb dalınca qaçanlarımız, nəfsini və həyatını dəbə qurban verənlərimiz bu dəbin bu hissəsində gəlib çatsın da sizə. Yoxsa bu yerdə telefonu söndürürsünüz, bu nömrəyə zəng çatmır deyib. Əslində, bizim nəfsimizi, daha dəqiq desək, nəfs məsələsindən keçib artıq. Bu, əxlaqdır. Bax, bu mənada bizim əxlaqımızı pozanlardan biri də təbii ki, televiziyalardır. Və televiziyalarda meydan sulayan bir qrup adamdır. Yəni, o bir dəstədir bütün kanallarda və bütün verilişlərdə beləcə dolanırlar. Və onların bir mənalı şəkildə məqsədindən ibarətdir ki, bizim dəyərlərimizi sarsıtsınlar və əsasən də gənclərə ünvanını, çünki gənclər onlara bənzəmək istəyirlər. İndi efirlərdən çəkilsələr belə, Instagram və digər sosial platformalar üzərindən bu işləri həyata keçirirlər və açıq reklamlar eləyirlər. Yəni, bir ölkədəki məşhur adamlar xəz reklamı eləyirsə, bu artıq qeyri-insani bir şeydir. Halbuki bütün dünyada məşhurlar ümumiyyətlə xəzdən intina eləyirlər. Mən sizə sözü vermək istəyirəm. Və sizə elə gəlmirmi ki, Azərbaycanda müğənnilər ifa eləməkdən başqa hər şeylə məşğuldular? Sualınızla razıyam. Müğənninin haradasa, yəni haradasa da yox, oxuya-oxuya təbii ki, nələrəsə yiyələnməlidir. Yaxşı, ekran, televiziyaları istəyirsiniz, tamam. Və siz Instagram səhifələrinizdə özünüzün, mən sizdən getmir söhbət, ümumiyyətlə müğənnilərə nələr eləyirsiniz? İfalarımız varsa ifalardan, verilişlərdən və sırf Instagramdan mən istəməzdim heç danışım. Niyə? Çünki belə deyim də, mən sırf Instagramdan gəlməmişəm ki.
Mən bu sənətə Instagramla gəlməmişəm. Mən bu sənətə gəlmişəm gözəl müəllimlər sayəsində. Mən özüm özümlə danışsam, mən musiqiyə yalnız fikir verərəm. Musiqinin qarmoniyasına ki, mən üçün... Aydındır. Yaxşı, mən yenə qayıdacağım sizə. Gözəl, daha detallı yəni, ki, fikir sizə aydın olsun. Bizim hörmətli hüquqşünas da buradadır. Aydınxan Əbilov nə dərəcədə haqlı idi? Subyektiv fikir olaraq müsbət tərəfləri yanaşma tərzi var. Ancaq mən öz subyektiv yanaşmamı istəyirəm bildirən məsələyə. Çünki bu cür məsələlər qonşudan qalmadala və ya bir-birimizin bəhsinə bunlar hüquq müstəfisində tənzimlənmir. Bunlar ən çox ədəb, əxlaq qaydalarıdır. Yəni özünün və digərinin mənəvi məsuliyyətini dərk edərək bu cür davranışlar həyata keçirilsə, biz bunların təbii ki, müsbət tərəflərini görə bilərik. Və ikinci bir prizmadan yanaşsaq ki, mən daha çox bunu əsaslandırıram, daxili azadlığın olmaması. Yəni, insan özü özünü ifadə edə bilmir. Hətta biraz geriyə də qayıtsaq, biz filmlərdə də əksini tapıb cəmiyyət olaraq. Desən öl Həsən Ağanın bacısı oğluyam. Yəni biz, bəli, biz cəmiyyət olaraq, bugün cəmiyyət olaraq öz daxili azadlığımızı tapa bilmirik və axtara bilmirik. Nədir sizin daxili azadlığınız? Bizim daxili azadlığımız özümüzü ifadə etmək tərzimiz. Məsələ, qonşudan dalma qala prizmasından gəlin bizim bir yaxın qonşumuz, bütün münasibətlərdə partnyor əlaqələri olan Gürcüstan dövlətində orada insanların təfəkkürünə və cəmiyyətdə özünün aparmasına baxır. Və onlar çox sərbəstdir. Məsələn, onlar bugün hər hansı bir tədbirə gedəndə düşünmür ki, mən bu qalıstığı qırmızı taxım və yaxud bu qalıstığa görə kimsə mənə hörmət eləsin. Yaxşı, biz İradını bildirə bilər. Biz sadəcə olaraq ilk öncə... Hardan gəlir bu? Yəqin ki, bu genetikdir. Yox, yəqin ki, bu genetik deyib də keçməyin. Genetikdə, yəni, bir çox, mən bayaq da ifadəmdə bildirdim ki, biraz da keçmişə qaydanda biz doğrudan da cəmiyyət olaraq, insan olaraq, bu cəmiyyətdəki insan olaraq özümüzü ifadə tərzimizi tapa bilmirik. Məsələn, mən Elmar olaraq bugünkü günü Elçin Əlibəyliyə özümü ifadə eləmək üçün mən məcburam ki, tam biraz qədimdən, biraz ətrafımızda olan məmurdan və bir varlı qohumundan öz fikrimi ifadə edə biləm. Yəni, subyektiv fikir olaraq. Mən bir şey deyim, amma maraqlı bir şey deyim. Mən adətən, həqiqətən, kişilərin qeybət eləməyini heç cür anlaya bilmirəm bir proses olaraq. Bizim Elmar bəylə birinci görüşümüzdə janr qeybət janrı seçildi. Yadınızdadır, yoxsa öz Aydınxan Əbilovun qeybətini eləyiniz. Niyə? Çünki biz Aydınxan Əbilov kreativ, yəni müstəqil düşüncəli adamdır. Mən Aydınxan Əbilovun simasında yenə də qayıdıram. Çünki Azərbaycan filmlərinə orada bizim sənətkar da burada əyləşibdir. Bəlkə daha əsaslı fikirlərlə mənə köməkliyə edər ki, əslində filmdə senarist cəmiyyətdə bir mesaj vermək istəyir, fikrini ifadə eləmək istəyir. Məsələn, mən Aydınxan Əbilovun simasında Ulduz filmində Limandra məsələsi. Onu xatırlayıram. Bugünkü günü cəmiyyətə gətirdiyi... Gülümsərov. Bəli, yoldaş Gülümsərovun cəmiyyətə gətirdiyi Limandra məsələsi. Limonla nəyisə calayıb bir yeni məhsul almaq kimi. Və yəni, salam. Yəni, bir kreativ, kurtrolog, bu yeri gəlmişkən, biz... Gülümsərovu lağa qoyan azərbaycanlılar indi Astra Lənkəran zonasında, Çindən və Koreyada Limandra gətirib əkiblər. Başa düşdüm. Yerli limon əgər bir dənə gətirsə, onun dənə gətirir. Yox, bildim. İndi o, təbii ki, o dövrdə Sabit Rəhman bu məsələyə toxunanda yəni, məcazda işlədib Limandra. Amma bu, yalancı alimlərdən, psevdo alimlərdən, 1.50, 5.50 hər şeydən yapışanlardan gedir söhbət. Gülümsərov bu obrazdır. Sizi Gülümsərov kim görür? Ola bilər. Mən deməzim Gülümsərov. Mən daha çox kefli İskəndərə oxşayıram. Həmişə özümü ona oxşadıram. Yəni, siz arzuluysa ona oxşayasınız, amma kənardan Gülümsərov oxşayasınız. Və özünüz də yaxşı bilirsiniz ki, sizin... Mən bilmirəm. Sizin mənə müxtəlif, yox, başqa söz edirəm. Müxtəlif kanallarda sizin verilişlərdə mən iştirak etmişəm. Həmişə də fikir vermişsinizsə, mənim bir il dediyimi 10 ildən sonra elmanlar gəlirlər çıxırlar ona ki, Aydınxan vaxtilə virtualizm demişdi, kreativ demişdi, multikulturalizm demişdi və s. və ilə axır. Və Elmar bəy özü də bilir, həmişə bizim konfliktimiz bir ofisdə işləyəndə vaxt ilə konfliktimiz nədə baş verirdi? Mən məsələn sərbəst gəlinirdim, işə gəlirdim. Elmar
kostyumda, mütləq kostyumda, klassik formada gəlirdi. İstidir, ölür, yayın istisidir. Ölür bu Azərbaycanlı. Elə geyinir. Bayaqdan da deyir ki, bəs belə geyinmə. Yox, səmimi deyirlər. Siz açan bizim insanların səmimiyyəti. Baxın, Ülviyyə xanım oturub burada. Oturub. Demə o günləri mənim psixologiyamı məhv elədi. Deyin nədən? Nədir? Sərbəst geyinirəm, həmişə gəlirəm, onların ofisi var, təşkilatın ofisinə, yəni dostyana gəlib gedirəm. Sərbəst geyinəndə baxıram, mənə əyri baxır, belə baxır. O günləri sizin verilişə gəlmişdim və kostyum geymişdim də indiki kimi. Geri gəlmişəm, indi onun təsirindən bu kostyum geymişəm. Və belə elə, siz niyə həmişə belə çıxmırsınız, Aydınxan müəllim? Nə gözəl, nə yaraşıqlı görsənirsiniz. Və siz fikirləşin, bir kulturoloq, bir sərbəstliyi sevən insana belə deməklə onu məhv eləmək olarmı? Olar. O kulturoloq, həlbəttə gülümsərov görsənəcək bu millətin gözündə. Biz 70-ci illərin artıq təcrübəsini və praktiki olaraq həyata keçirilməsini Aydınxan müəllim üzərində görürük. Yəni 70-ci illərdən nəzəri cəhətdən tutalım elmə bəlli olmayan bir icadı bugünkü günü daha müasir formasını Aydınxan Əbilov cənabları həyata keçirmək istəyir. Ona görə bizim tamamilə müxtəlif fikirlərimiz var. Yəni pisdim adam novatordur da. Çünki nəticə yoxdur etibarilə. Limandıra oldu. Var limandıra. Deyir var da limandıra. Yetişdirdilər. Mən də görmüşəm yani, yetişdirir. Yarı limon onu mən sizi təbrik edirəm. Və inanıram ki 70 il sonra sizdə. Özü də bu idən ağac təsəvvür eləyin ki 500 kilo şey gətir, meyvə gətirir. Eyni qayda ilə. Limandıra deyəndə ki, yəni mən obrazlı deyil. Obraz. İndi geni dəyişilmiş əgər meyvələr, tərəvəzlər olmasa bəşəriyyət acından ölər. Gen mühəndisliyi bu. Gen mühəndisliyi, nano mühəndisliyi və s. Biz bunları danışanda bizi fitə basanlar təhsil olsun ki, 10 ildən sonra gəlirlər, artıq gec olur. Və bütün məsələlərdə bu belədir. İnandırım sizi ki, dünyanın heç bir çox gözəl bir misal gətirdiniz də. Məsələn, mark milyardları var, düzdürmü? Arvadı ilə birlikdə və yaxud digərləri olsun. Arvadları ilə birlikdə fond yaradıblar. O fondda təhsil, elm və səhiyyə ilə bağlı. Gedirlər Afrikada, onların nəyinə lazımdır? Afrikada su yoxdur. Kanalizasiya suyunu təmizləyib adamlara verirlər ki, için. İndi bizim qardaş türklərimiz buna keçiblər. Bilirsiniz ki, Türkiyədə artıq müəyyən mənədə bir insan nəyisə cəmiyyətə vermək istəyəndə o təmtəraqlı yas yerləri, mərasim evləri tikmir və yaxud orada mərasim eləmir, toy eləmir. O birisi nə eləyir etmək? Gəlir məktəbə, deyir ki, bələdiyyə sədrinə ya məktəb direktoruna ya universitetə. Deyir bir dənə sinif mənə verin. Mən onu təmir eləmək istəyirəm. Əgər istəyirsinizsə mənim atamın adını verin. Deyin ki, məsələn də Əhməd zalı, Əhməd sinifi. İstəmirsinizsə özü bilərsiniz. Amma mən atama təmtərağlı başdaşı qoymuram, təmtərağlı məclis keçirmək istəmirəm. Bu sinifi təmir edirəm ki, atamın ruhu bu sinifdə o uşaqların yanında olsun, cəmiyyətə xeyir versin. Aydın müəllim, amma mənə elə gəlir ki, qonşudan qalma dala prinsipini bizə təlqin edən qadınlardır. Necə? Qadınlar. Qadınlar. Yox. Deyəcəm, vaid mən, bir cədə ki, sizə söz verəcəm. Olacaq, mikrofonu götür. Siz necə düşünürsünüz? Gəncsiz, həyata indicə atılmışsınız. Yəni, siz məsəl üçün şeirdən, ədəbiyyatdan danışırsınız, amma reallıq biraz başqa cürdür. Yəni, qadınlar öz həqiqətən öz nəfsini idarə edə bilmir. Bu, mənə ilə gəlir, yoxsa... Reallıq əslində odur ki, bu məsələlərdə mən artıq fikir vermişəm. Yəni, bunu biz nə qədər desək də, nə qədər eləsək də, kapitalizm artıq bu israfçılığı bizdən tələb edir, ya da belə deyək, bizi o israfçılığa vadar edir. İnsanlar sadəcə pulun israf olunması əslində o qədər də əhəmiyyətli görünməməlidir, amma israf olunan bizim əməyimiz olur. Və bundan savayısı, birinci onu demək istəyirəm ki, mənim üçün bir şair kimi ən böyük israf ömürdən sevgisiz keçən gündür. Yəni, sevgisiz yaşadığımız hər gün əslində bizim israfımızdır. Biz o gündən xərcləyirik. Bəlkə də biz fərqinə varmırıq bunun. Sonda fikir veririk ki, getdi əlimizdən. Və əslində filmlərdən misallar çəkdilər. Hal-hazırda Azərbaycanda həmin o komik və trajik filmlərdən daha betər filmlər elə real həyatda baş verir. Varlıların etdiyi israfın əslində bizə o qədər də zərəri yoxdur. Yəni, varlı da onun pulu çoxdursa, yəni hansımızın pulu olsa biz haradasa israfçılıq eləyəcəyik böyük ehtimal. Amma kasıbların etdiyi israf daha böyük faciələrə gətirir. Yəni, bir... Gözəl, bir, gözəl bir, fikirdir. Olacaq. Çox bəyəndim bu fikrinizi. Qaldı ki,
qadınların israfçılığı. Yəni qadınlar, ümumiyyətlə qadınlar barəsində mən artıq danışmaq istəmirəm. Qadınlar əzəldən bəri, yəni onların fitrəsində bu var, kişilərdən fərqli olaraq. Çünki qadın öyrəşibdir ki, kişi gətirsin. Yəni bu daş dövründən belədir, tunç dövründən belədir. Həmişə belə olubdur ki, yəni kişi gedib ovlayıb gətirib. Gör, yəni adam fikirləşir ki, o vaxtı hansısa kişi gedib həm ceyran filan ovlayır, həm də ki, onların sümüyündən nəsə düzəldir, xanımına gətirir ki, ala bunu da boynuna taxı. Yəni, heç yeri var, heç ənanın yeridir. Bunu nə düzəltdirirsən mənə durduq yerə. Hal-hazırda və qadınların, məsələn, o qırqızıl sevdası, yəni normal adamın, ümumiyyətlə, qadın-kişi fərqi yoxdur. Mən gülməli gəlir mənə ki, yəni qırqızıla, daşa filan o boyda pul sərf eləməsi gülməli gəlir. Bunu da qoyaq. Xanımın üzüyünə bax, məsələn. Bunu da qoyaq. Soyuq silahdır. Bunu da qoyaq bir qıraq. Yəqin insanlar, belə deyək, əslində, yəni o xanımı da qınamıram. Yəni insanlar nədəsə bir maraq görməyəndə, yəqin ki, bu cür şeylərə... Qınasaydın ondan yaxşı idi, ay olacaq. Qınasaydın ondan yaxşı idi, lap pis söz dedin. Yox, yox, həqiqətən. Yəni ki, olur da, bir də görürsən insanın heç nəyə marağı yoxdur, o cür şeylərlə təsəlli tapır. Sözü dəyişməyəm, sən çox pis dedin. Baltaladın, ey. Qaldı ki, digər israflara, maddi israflardan siz danışarsınız. Mənim danışmaq istədiyim başqa bir israf odur ki, məsələn, məcbur evləndirilən, özündən daha yaşlı biri ilə evləndirilən qızların ömrü, həyatı israf olunur. Yəni, ömür gedir, daha pis şeydir. Təhsil hüququ əlindən alınan gənclər israf olunur. Yəni, bu əslində biz bunu deyəndə bəlkə pafoslu səslənir, amma məsələn, bu il biz gördük ki, bir gənc oğlan atasından filan qaçıb, gəldi burada universitetə, gizlincə imtihan veribmiş, qəbul oldu. Bir xanım müğənnidə onun... Təhsil haqqını ödədi. Yəni, bu da əslində faciəli bir şeydir. Onu biz bir nəfəri gördük. Yəqin ki, belə gənclərimiz də çoxdur ki, onların ömrü israf olunur, təhsil hüququ əlindən alınır. Qaldı digər məsələ... Olcay, digər məsələyə mütləq qayıdacaq. Çünki sən burada bir neçə məsələ qaldırdın, amma bunlar çözülməmiş qalır. Yəni, biz çözək də həm də çox maraqlı bir fikir işlətdin və məni bu çox düşündürdü. Həqiqətən kimdə nə yoxdursa, yəni bir şey yoxdursa, başqa bir şeyə marağı axtarmağa başlayır. Mənə elə gəlir ki, mənəvi cəhətdən zəngin olmadıqca, biz maddi cəhətdən özümüzü zəngin göstərib də, ümumən zəngin olduğumuzu göstərmək istəyirik. Bizim zənginlərimizin böyük əksəriyyəti, maddi cəhətdən zənginlərimizin böyük əksəriyyəti mənəvi cəhətdən elə yoxsuldur ki, küçədəki dilənçidən, daha betər gündədir. Yəni, dilənçilərin heç olmasa statusu yaxşıdır. Söhbət maddiyyətlə mənəviyyəti qoysaq tərəziyə, mənəvi cəhətdən çox ciddi kəsatlığı var. Və maddiyyatın bir tərəfi var ki, onun heç olmasa kredit götürmək olur. Amma əxlaq elə bir şeydir ki, onun kreditə də vermələr ki, götürək sizə verək. Reklamlara baxın. Verilişimizin sponsoru Min Bərəkət, Halal Nimət. Verilişimizin sponsoru Pingvin Boyaları. Verilişimizin sponsoru Epo Kimya. Verilişimizin sponsoru Kapsella Pərdələri. Verilişin sponsoru The Times xaricdə təhsil mərkəzidir. Verilişimizin sponsoru Memetol spreyidir. Verilişimizin sponsoru Min Bərəkət, Halal Nimət. Verilişimizin sponsoru Pingvin Boyaları. Verilişimizin sponsoru Epo Kimya. Verilişimizin sponsoru Kapsella pərdələri. Verilişimizin sponsoru Memetol spreyidir. Verilişin sponsoru The Times xaricdə təhsil mərkəzidir. Verilişimizin sponsoru Kapsella pərdə tül mərkəzidir. Bir-birindən fərqli, heç bir yerdə görə bilməyəcəyiniz dizaynda hər kəsin evini bəzəyəcək Türkiyənin öndə gedən fabriklərinin məhsulları olan pərdə tül məkanı yalnız Kapsella Pərdə tül mərkəzidir. Özəlliyi, yuyulmaya və rəng dəyişməyə davamlı olmasıdır. Burada sizi avantqard, modern və klassik formada parça və modellər təqdim edilir. Verdiyiniz sifarişlərin bütün materialları əldədir və istədiyiniz tarixdə sizə çatdırılır. Aldığınız pərdələrin təmizliyi və təmir işləri ilə də sizə xidmət etməyə hazırdır. Yuyulub ütülənən, təmir olunan pərdələr
əvvəlki vəziyyətində qaytarılır. Pərdələrə 10 il zəmanət verilir. Pərdələr, aksesuarlar, karnizlər, ştor və jalüzlər son dəbə uyğundur. Evinizi kapsella pərdələri ilə bəzəyin. Mağaza zövqlü insanların məkanıdır. Bütün çeşidlərə 30% indirim var və üstəlik bu gözəl, keyfiyyətli, olduqca bir-birindən fərqli pərdələri əldə eləmək istəyirsinizsə, daha bir asan yol var. O da kredit yolu ilə pərdələri əldə edə bilərsiniz. Kapsellaya yaxınlaşın və mən sizə ünvanı söyləyirəm. Şərifzadə küçəsi 203, Yasamal İnşaatçılar metrosunun yaxınlığı. Mobil 050-634-6404. Kapsella fərqli bir dünyadır, gözəllik dünyasıdır. Bu gözəllikdən siz də pay götürün. Verilişimizin sponsoru EPO Kimyadır. Təmir tikinti sahəsində öz yeri olan EPO Kimya, Türkiyə və Azərbaycan birgə şirkəti kimi qurulub və Made in Azərbaycan şüarı ilə yerli bazarda tanınır. EPO keyfiyyət və sağlamlıq baxımından öndə olan sement və beton qatqıları, kafel, metlaq və keramika yapışdırıcıları, epoksid və poliuretan döşəmə örtükləri, müxtəlif izolyasiya və beton qoruyucu vasitələrini sizə təqdim edir. Məhsullar Avropa standartlarına uyğun istehsal olunur. Həmin standartlarla laborator testlərdən keçirilir və qablaşdırılır. Peşəkar ustalar EPO adını yaxşı tanıyır. Əmin olmaq üçün onlardan soruşun. EPO-nun zəmanəti istehsalçının məsuliyyətidir. EPO güvənin, inanın, etibar eləyin. Çünki güvənin və inamın adıdır. EPO Azərbaycan bazarında təqdim olunan keyfiyyətli, keyfiyyətinə təminat verilən, eyni zamanda sizin sağlamlığınızı düşünən bir kimyadır. Ən çox da yapışdırıcılar sahəsində öndədir və bu seçimi eləyin, fərqi görəcəksiniz. Bir-birimizin bəhsinə yaşamaq, bir-birimizdən bəhsə girmək. Bu məsələni müzakirə edirik və həqiqətən də burada nəfs məsələsi gəldi, nəfs məsələsinə gəldi. Burada belə bir fikir səsləndi ki, xanımların burada çox böyük günahı var və buradakı xanım əyləşir, vaid mənim cəzə verirsə xanımlara söz verim. Gəlin bir xanımlardan soruşaq, sonra siz deyin, onlarlıqdır yoxsa yox? Hə, xanımlardan. Kim cəsarətlidir? Buyurun. Burada bir fikir səsləndi ki, elə mənim yanımda oturan vəkilimiz səsləndirdi ki, o genlə gələn bir şeydir. Amma mən israfçılığı genlə qətiyyən deyirəm ki, genlə gələn bir şey deyil. Birbaşa tərbiyəyə bağlıdır israfçılıq. Mən balaca vaxtı olanda, birdəkidə oxuyurdum, bir dənə jaket almışdım mən. Dedim ki, qonşunun qızındakı o jaket daha gözəldir. Və mən düşünürəm ki, o elə o zamandan mənə israfçılığın olmamasını bir-birinin bəhsinə girməkdir o. O da elə bir-birinin bəhsinə girmək və bir-birinin bəhsinə girib israf eləməkdir. Çünki mənim artıq əynimdə jaket var və mən o qonşudakı qızın əynindəki jaketdən almaq istəyirəm. Həm bəhsə girməkdir. Demək ki, qadınlarda da problem. Yox, bəhsə girməkdir. Eyni zamanda da o israfçılıqdır. Amma o zaman mənə belə bir məsləhət görüldü ki, o qaldı mənim yadımda illərlə ki, mən mənim olanı sevirəm. Mənim o zamandan elə, mənim o xanımın əynindəki gözəl ola bilər. Mən ona baxıram. Çox gözəldir, amma o mənim deyil. Mən özüm... Amma istəyərdiniz ondan olsun. Xeyr, istəmirəm. İstəmirəm. Onu almaq. Mən, bir də ki, olacaq yaxşı bir şeydir de, biz israf eləmək lüksündə deyilik. Bir dəqiqə sual verim. Neçə dəfə toya gedirsiniz ildə? Toya... Gedirik ayda ən azı indi bu məhərrəmlikdən kənarda. Olur bir 4 dəfə, 5 dəfə az olur. Nə qədər pul yazdırırsınız? Tək gedəndə 50, cüt gedəndə 100-200, indi adamına baxır bilə. 200. Bu adam deyir ki, biz o lüksda deyilik. Telefonlarınız.
Markasını soruşuram. Neçəlikdir? Elçin müəllim, söhbət... Övladınızın və yaxud da yaxınlarınızın. İndi baxın. Gəlin, biraz səmimi olaq da. Mən səmimi... Azərbaycan xalqının lüksü yoxdursa, bu qədər şadlıq saray və bu qədər restoran niyə tikilir? Və niyə bunlar hamısı ağzına qədər dolu olur, əzizim? Kimi aldadırıq biz? Mən özümdən danışıram, özümdən. Məsələn, mən uşaqlarım üçün toy eləmək... O israfçılığı bilirsiniz, o israfçılığı biz niyə görə eləyirik? Məsələn, qonşu bir söz deyəcək, qohum deyəcək ki, bir dənə oğlum var, niyə onu eləmədin? Məsəl üçün, öz ömrünü yaşamır ya adam. Bəli, bayaq siz dediyinizdir. Məsəl üçün, özü də mənim ömrüm olsa, təkcə məndən asılı olsa, mən eləyərəm. Məsələn, mən təklif eləmişdim. Oğlumun toyu olanda mən ona təklif elədim ki, xalamın çox gözəl bir həyəti var, gedək orada ən yaxın adamlarımızı yığaq, belə bir stollar düzəldək, 5-6 nəfər, bir balaca magnetofon ala qoy. O pulsuzluqdan deyildi, bilirsiniz ki, onsuz da restorana gələn pulun yazdırır. Sadəcə o saraylar mənlik deyildi. Söhbət məndən gedirsə və mənə təkid olundu. Kim? Məsələn, oğlum dedi, qonşu dedi, o dedi, bu dedi, bir dənə oğlum var. Və mən əslində, bayaq siz deyəndir. Oğlu siz tərbiyə eləmişsiniz, əzizim. Mən tərbiyə eləmişəm, amma indiki uşaqlara tərbiyə olunmur. Məsələn, mənim yadımda, mənim balaca vaxt, birinci sinifə gedəndə nənəmin sözü mənim yadımda qaldı. Bu daha gözəldir, mənim sənin üçün aldığım daha gözəldir. Demək siz o tərbiyəni verə bilmədiniz. Verə bilmirik, çünki uşaqlar... Və üstəlik qonşunuz sizin evinizdə ağalıq eləyir. Yox, yox, o deyil. Yox, o deyil. Yox. Söhbət konkret qonşudan getmir. Məsələn, o təkid eləyirlər, səni o israfçılığa məcbur eləyirlər. Amma biz mən... deməliyik ki, sənə dəxli yoxdur, sən qələt eləyirsən, bu mənim həyatımdır. Yox, amma mən öz... Mən bunu... Yox, sizi qınamıram. Ha, bu, yəni, bizdə artıq formalaşmış bir şeydir və biz bunun artıq bir tər, belə deyək, kökünü kəsməliyik. Mən başlanmışam. Məsələn, kimsə mənim hansısa paylaşımıma gəlib, heç aidiyyatı olmayan bir şey yazırsa, ya burnunu soğursa, deyirəm, sən qələt eləyirsən. Yazıram mı onun özünə? Yeri gələndə lap betər söyürəm də. Bütün bu baş verən bu hadisələr və cərəyan edən bütün bu danışdığımız mövzu, gəlin razılaşaq, mən qadın olaraq da razılaşıram ki, 99.9% qadınların üzərində qurulur. Kişilərə bugün brend markalı paltarları aldıran da qadınlardır, ən bahalı avtomobildə gəzdirməyə məcbur edən qadınlardır, ən bahalı şadlıq sarayında mənim oğlumun toyu olacaq deyə diktə edənlər də qadınlardır. Bilirsiniz, bəlkə də bu seçim kişilərin özünə qalsa bu qədər israfçılığa və kiminsə bəhsinə getmək şansı olmaz. Ən bahalı ziniyyət əşyasını filan toyda filan kəs taxtı deyə mən o toya ya gedəcəm, ya onu alacaqsan gedəcəm, ya getməyəcəm deyən qadınlardır. Yəni, bu reallıqdır. Bəzən, çox özür istəyirəm, tanım, çox özür istəyirəm, mən bir məqamı da vurguluyum. Əgər bugün bizim bəylərimiz kreditə belə girib ən bahalı avtomobillər alırlarsa, onlar da xanımlara görə alınır. İnanın ki, bəlkə də çox üzr istəyirəm, evindəki xanıma görə olmasa da, kim nəzə münasibət qurmağa çalışan bir bəy özünü göstərmək üçün bugün ən bahalıları avtomobil rəqabətinə giriblər. Bugün dəbdəbəli evlərdə oturmaq istəməyən hansı qadının arzusu olmaz ki? Bu, hər qadının arzusudur ki, mən dəbdəbəli evdə oturmaq istəyirəm. Mən bahalı avtom... Amma bunu diktə edənlərin sayı durmadan artır. Kişiləri buna sövq edənlər də, qadınlar da. Biz kasıbları varlı eləməyi bacarmalıyıq. Və ümumiyyətlə, onunla təfəkkürdür ki, kimsə varlıdırsa, o pisdir, o məsləksizdir, o axmaqdır. Bu, sovet təfəkkürünü beynindən qaçıtmaq lazımdır. Baxın, 2013-cü ildə Norveç kimi məşhur, varlı bir ölkədə bir referendum keçirildi. Azərbaycanlılar onu lağa qoydular. Və dedilər ki, nə yaxşı bizdə olsaydı, əla olar. Referendum bilsiniz nə qoyulmuşdu məsələ? Nə siyasi bir məsələ idi, nə bir şey. Referendumda dedilər ki, bizim pensiya fondunda o qədər pul var ki, biz bilmirik bu pulu hara yönəldi. Ona görə də gəlin hər birinizə 13 min euro pul paylayaq, ey vətəndaşlar. Vətəndaşların 66%-di ki, bizə o lazım deyil, siz bizi niyə tənbəlləşdirirsiniz? Siz sadəcə bizə imkan və yaxud texnologiya və yaxud belə bir şey edin ki, biz daha da varlanaq. Pensiyon fonunda daha çox pul gəlsin. Gəlin bir şey deyək. Biz israfçılıqla rəqabəti qarışdırmayaq, Elçin müəllim. Amma qadınların elənməyi, qadınlar bunu belə sürüklüklə, xeyr, elə deyil. Məsəl üçün, kişilərdə də var. Onu yalnız qadınlar eləyirlər. Mən heç vaxt, məsələn, mən də bir qadınam, mən heç vaxt lüksun, o dərəcədə lüksun tərəfdarı deyiləm. Geyimdir,
mənim bədənimin, üzr istəyirəm hamıdan, müəyyən yerlərini örtmək üçündür. Və salam, ayaqqabı da daş ayağımı əzməsin deyə. Mənə əgər orada, əgər pulum varsa, təbii ki, xanıma da haq verirəm, deyir ki, 100 minlik ala bilərdim, onda 50 min almışam. Mən onlara da pis var. Mənə belə rahatdır. Yaxşı, başa düşdüm. Mənə rahatdır. Birinci, onu bildirim ki, Ülviyə xanım qeyd elədiyi əksərə aiddir. Yəni, tamam hamıya aid deyil, əksər qadınlar, yəni bunu demək istəyir. Yəni, əlbəttə, kişilərin də arasında belələr var. Elçin, İsrailçılığa yol verməmək üçün birinci növbədə həyat haradan başlayır? İnsanın özünü dərkindən başlayır. Özünü dərk prosesi gedəndən sonra, ondan sonra gedir dünyanın dərki. Dünyanın dərki, dünyanın dərkini dərk eləyəndən sonra gəlib çıxırsan, yaradandan başqa yaradan yoxdur kəlməsinə. Onda insan israfçılığa yol vermir, mənim qardaşım. Bu şeyləri tapmadan həyatda, bu şeyləri dərk eləmədən israfçılığa da yol verilir, hər şeyə də yol verilir. Mən özür istəyirəm. Mən bunu belə dərk eləyim. Sözümü bitirmək istəyirəm. Hörmətli Ağsaqalın sözündən sonra. Deməli, bizlərdə bir xüsusiyyət var. Qınamaq xüsusiyyəti sırf pul barədə. Yəni, məsələn, bax, Ağsaqal da bildirdi ki, pulunun əlavə hissəsindən yetimlərə kömək eləyə bilərdi filan. Amma o səviyyə biz gəlib çatanda və ya o xanımın əvəzində biz olsaydıq, görəsən, biz necə olardıq? Baxın, mən bir tarixi hadisəni qeyd edirəm. Peyğəmbər danışırlar ki, Peyğəmbər qabaqda dayanırdı namazda, bir səhabəsi də həmişə birinci sırada dayanırdı. Bir gün Peyğəmbər, o Peyğəmbərə yaxınlaşdı, burada ya Peyğəmbər, mən yaxşı heyvandarım, bizim dilimizdə desək fermerəm. Mənə biraz kömək eləsəydiniz, mən həm heyvan saxlayardım, həm də insanları işə belə dəvət eləyərdim, işləyərdilər. Və Peyğəmbər Beytulmaldan ona tarix yazır, neçə qızıl, neçə dirhəm qızıl pul verir. Və bu insan gedir heyvan artırmağa, bir neçə müddət keçir üstünə, hətta bir il keçir. Peyğəmbər bir gün baxır, görür ki, o sırada yoxdur, namaz sırasında yoxdur. O buyurur ki, filan səhabə hardadır? Səhabələr deyirlər, ya Peyğəmbər, o bilirsən hardadır. Bax, filan dağın başında, o da onun villası, evi, hətta indi çobanlıq eləmir, onun özünün çobanları var. Özü çobanlıq eləmir. Peyğəmbər buyurdu ki, onu mənim yanıma çağırın. Tarix yazır ki, həmin səhabə gəlir, ya Peyğəmbər, buyurun, mən sizin xidmətinizdəyim. Peyğəmbər buyurur ki, niyə namaza gəlmirsən? Deyir, ya Peyğəmbər, mənim başım qarışıqdır. Heyvanlar, mal qara, xaricdən gəlib məndən mal qara, başım çox qara. Deyir, yaxşı, başa düşdüm. Orada namazı qılırsan, həmən yerdə, ya Peyğəmbər, yox, başım çox qarışıq, deyir, mən gecəm gündüzüm yoxdur bu heyvanda. Peyğəmbər başa düşür ki, bu çaşıb, yolunu azıb. Peyğəmbər buyurur ki, mən sənə neçədir, həm qızıl pul vermişdim. O öz pulum deyil, o Beytulmaldan, o pulu mənə qaytar. O içindəki, cibindəki pulları çıxardır Peyğəmbərin qarşısına düşür, deyir, yox, bütün pullarımı istəmirəm, mənə ancaq sənə verdiyim miqdarda pulunu ver, qaytar və qaytarır və bu real tarixdir. Tarix yazır ki, o pul qaydandan sonra üstündən bir ay keçmir, ildırım çaxır, onun heyvanlarının əksəriyyəti məhv olur, xəstəliyi düşür və yenə görünür ki, o həmən birinci sıradadır, imtihandan çıxmadı. Yəni, biz ki, deyirik ki, məsələn, mənim məsələn bu dəqiqə 200 min pulum olsaydı, onun 10 minini kasıba verərdik. Bu, realda deyil. Məsələn, bu dəqiqə mən əgər 10 min, 10 manatdan 1 manat verə bilirəmsə... Əzizlərim, mən demirəm, kiməsə çıxardım, pul verin. Mən deyirəm ki, əgər imkanımız varsa, bir tədris öyrətmə mərkəzi açıq. Necə ki, bunu Türkiyədə, qardaş ölkədə bələdiyyələr, qeyri-hökumət təşkilatları həyata keçirir. Mütəxəssis olsunlar, gənclər avara qalmasınlar. Mən bugün bu verilişə gələndə 5 dənə gənci gördüm, 16-17 yaşında, məktəbi təzəcə bitirmiş olardılar yəqin. Səhər vaxtları idi, artıq içkili və narkotik qəbul eləmiş vəziyyətdə idilər. Bax, mən, odur, bax, problem. Mən demirəm, aparaq onlara çörək alaq verək. Yox, onları yönləndirmək üçün həqiqətən ciddi bir düşünmək lazımdır, layihələr həyata keçirmək lazımdır. Dediyiniz kimi, məsələn, o nəsə etmək üçün əslində imkanlı olmağın da o qədər əhəmiyyəti yoxdur nə baxımdan. Mən o qədər gənc müəllimlər tanıyıram, mənim dostlarımdırlar ki, onlar qarşılıqsız, imkansız ailələrin övladlarını hazırlaşdırırlar.
Yəni bu adamın özünün də ehtiyacı var. O məsələn 30 manat, 40 manat, 50 manat tələbə hazırlaşdırmağa özünün də ehtiyacı var. Amma ki o onu qarşılıqsız edir. Çünki onun daxilində o məsuliyyət var, belə deyək. Cəmiyyət üçün məsuliyyət var, ölkə üçün məsuliyyət var. O yəni o hiss olmadıqdan sonra var dövlətin əslində də əhəmiyyəti yox. İctimai məsuliyyət söhbəti ciddi məsələdir. Baxış növü deyilən bir anlayış var. Yəni bu bizim cəmiyyətin baxışıdır. Məsələn, mən öz üzərimdə bir məsələni qeyd etmək istəyirəm ki, bir neçə dəfə gedib gəldiyim bir məkana Aydın Xan müəllimin irad tutduğu qalustuqsuz getdim. Yəni, sport bir geyimdə getdim və reception-də dayanan xanım mənə müraciətində dedi ki, siz yeni kuryersiniz. Yəni, siz yeri kuryersiniz. Ancaq ondan əvvəl hansısa bir kostüm məni dəyişirdi, mənə fərqli baxırdı və bugün cəmiyyətdə bir baxış forması var. Biz bugün yığılırıq ki, yəni problem varsa müzakirələrlə həlli yolu da var. Problem biz buradadır. Problemin yəni düşüncə tərzidir, səbəbini tapmalıyıq. Yəni, problem nə burada deyil. Nə qadınlarda deyil, bax buradadır. Bir də düşüncə tərzi istiqamətində insanın özünü tərbiyə eləməyidir. Tamam, əslində, mən bir söz deyim, xahiş edirəm. O deyir sizə, məsələn, belə ucuz maşında olsa onu ciddi qəbul eləməyəcəklər. Məsələn, bayaq siz fikir verdim. Yenə bunu sadəcə fikir olaraq deyirəm, qalstuqdan filan danışdınız. Amma özünüz də, məsələn, qalstuqda, kostyumda çox belə deyək, ciddi geyimsiz. Əslində, bu da başa düşüləndir. Çünki sizin fikirlərinizdən bilinir ki, siz cəmiyyətin, ətrafın fikirlərini nəzərə alırsınız ki, məsələn, mən bugün bura cinsizə gəlmişəm, belə adədə məhləyə çıxıb dostlarımla oturduğum formada gəlmişəm. Çünki belə rahatam. Yəni, nə deyəcəkdim? O insan əslində onu hiss eləməsə ki, yəni, vacib olduğunu dərk etsə, daha doğrusu vacib olmadığını dərk etsə. Mən məsələn, bugün burada çıxış eləm, bu verilişə mən çox çıxmışam və inanın mənə, hər dəfə sosial şəbəkələrdən ya küçədə, məhlədə o qədər adam görüb deyir ki, keçən səfər səni gördük, çox yaxşı danışdın. Yəni, mənə o bəs eləyir, yəni, kiminsə mənə keçən səfər səni gördük, çox qəşək geyinmişdin, ya saçın çox qəşəkdir, saqqalın çox qəşəkdir deməsi mənim üçün heç bir əhəmiyyət olmaz. Ya demək ki, o nə idi geyinmişdin, utanmırsan, verişə çıxmışsan. Mən əsas odur bilirəm ki, mənə deyir ki, yaxşı danışdın, düz olanı dedin, o mənə bəs eləyir. Mən çox özür istəyirəm, mən ilk dəfədir verişdə qarşılaşırıq bizim dostumuzla. Əslində, mən xarakter olaraq çox sərbəst insanam. Çünki mənim böyüdüyüm mühitdə, mən bir xristiyan ölkəsində böyümüşəm, yetkinlik yaşına kimi. Sadəcə olaraq yenə gəlirik bugünkü məsələnin mahiyyətinə, qonşu prinsipindən yaşamaq, qonşu qınağa, hətta israfçılıqdan söhbət gedir. Bu israfçılıqdan əlavə, artıq bunu bir reklam, bir PR kimi yaşayanlar var. 3 dənə çörək alır mağazindən, hərəsini bir paketə qoyur ki, qonşu görsün ki, əlində 3 dənə hansısa bir marka və model mağazinin paketinə aparır. Artıq düşüncə tərzindədir. Mən məsələ, kömrük, sərhət xidmətini keçən kimi daha sərbəstləşirəm. Hətta özür istəyirəm, ifadəmə görə izləyicilə qarşısında şortiklə gəzirəm. Ancaq bugün burada mən məcbur belə geyinməliyəm. Ən azından bu mənim cəmiyyətə qarşı hörmət əlaməti olaraq bunu özümdə hesab edirəm. Aydındır, vaxtımız tamamlandı. Siz veriliş boyu danışmırsınız, sona gələndə hamınızın rəyi açılır. Mənə elə gəlir ki, onda bir dəfə məşq edib, sonra veriliş çəkmək lazımdır. Bilirsiniz niyə? Hamınızın kompleksi var. Bir məqam var ki, mən gəlib o kompleksinizi sındırıram, başlayırsınız danışmağa, amma artıq gec olur. Çünki komplekslərdən azad olsaq, təfəkkür baxımından azad ola bilsək, bu çox mühüm bir şeydir, azad olmaq. Əslində, kim ki azadlıqdan çox danışır, məlum oldu ki, onun azadlığı yoxdur. Kim ki, müasirlikdən çox danışır, məlum olur ki, o müasirdir. Bu belədir, bu reallıqdır. Amma mən düşünürəm ki, həqiqətən təfəkkür, bilməm, bu sözün mənasını hər adam bilir, yoxsa yox. Mən deyirəm indi, deyib gedirəm. Mənim dinləyənlər bilirlər. Amma sözü kimə ki demək istəyirəm ki, hansı ki dinləmirlər məni. Mənə çox maraqlıdır, sözün mənasını bilirlər, yoxsa yox.
Onlar maşınların modellərini bilirlər. Onlar brendlərin adlarını, bəlkə də tarixlərini bilirlər. Amma indi işlətdiyim sözlərin çox güman ki, çoxsunu bilmirlər. Bilməsələr də yaxşıdır. Çünki onu da korlayacaqlar. Onu da brendləşdirəcəklər və yaxud da elə biləcəklər ki, nəyin sadıdır. Söhbət nədir? Söhbət təfəkkür məsələsindən gedir. Yanaşım tərzindən gedir. Bir, istədiyimiz nədir? Mən azərbaycanlını mal düşkünü görmək istəmirəm. Mən azərbaycanlını qızıl, maşın düşkünü görmək istəmirəm. Bərbəzək əsiri görmək istəmirəm. Mən azərbaycanlını bir-birinin bəhsinə yaşamaq üçün yaşayan tipajda görmək istəmirəm. Və biz buna layiq də deyilik, xalq olaraq. Baxın, əsrlər boyu yetişən Azərbaycan ədəbiyyatına, Azərbaycan fəlsəfə tarixinə, İctimai tarixə ən böyük fəlsəfi cəryanlar, ən böyük ədəbi fikirlər, ədəbi azadlıq, maddiyyatdan uzaq və şərq, İslam şərqində ilk cümhuriyyəti quranda da o qurucu babalarımızda heç bir nəfsin, belə deyək, və yaxud da o maddi nəyinsə əsri deyildilər, bir ideyanın əsri idilər. Biz bu olmuşuq. Bizi qəşəcə dəyişdirib, mal və qadın düşkünü ediblər. Necə ki, Cavid deyir, altın və qadın düşkünü. Və biz çaşmışıq pulun və o gözəlliyin qarşısında çaşmışıq. Əxlaqımız da çaşıb, təfəkkürümüz də çaşıb, humanistliyimiz də çaşıb, insanlığımız da çaşıb. Haram gələn pulların bizim əxlaqımızı necə haramlaşdırdığından heç xəbərimiz yoxdur. Bizim övladlarımızın simasında o elə qayıdacaqdır ki, elə bir qılınc kimi başımızın üstünə asılacaq ki, onda artıq çox gec olacaqdır. Biz buramızı təmizləməyi bacarmalıyıq. İmkanlı şəxslər orqanizmlərini təmizləyirlər, nə bilim, dişlərini 5 dəfə də təmizləyirlər, Nələr istəyirsiz eləyirlər, cavanlaşdırmaq üçün də hər şey eləyirlər. Buranı təmizləmək üçün 5 dəqiqə vaxt sərf eləmirlər. Buranız çox çirklidir, əfəndilər. Üfunət iyisi gəlir. Gedin, təmizdən. Görüşərik.